Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körümeller. İstiklal kündülük haberlerini görüşünene kızın karşılığımız. Mən Erşidin İdikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya gün tertibiyle alakadar mühim haberlerini huzurunla asınımız. Kanı dıktınlar ekranımızı bulsun. Xitay Şarkı Türkistan'da Birleşme Zerbe Biri Şerikti'ni başladı. Atalmış Uyghur Abdunum Rayonu ve İşlep Çıkırış Kuruluş Diviziyesi tarmakları birlikte Şarkı Türkistan'da atalmış kanunsuz meblağ toplaşka karşı turuş namıda zerbe beriş herkete kozuğun. Atalmış Şincan İşlep Çıkırış Kuruluş Diviziyesi organ torunun 10. May haber kılışça, bu ıhtımlık meksus zerbe beriş herkete 2024 yılı 5. aydın 2025 yılı 12. aygıca devamlaşırken. Xəbərdə Xitayın qatdıq zərbə beri şərqdə arqılıq məbləğ toplaş xəvbinin aldın iliş və onu həl qılış həm də bütün küçü bilən Şərqi Türkistanın maliyyə bixətəliki və cəmiyyətinin muqumluqını qoğdaşını nişan qılqallıqı, bir qatar yuşurun xətərlərini baldır bayqaş, çoğun dilolarını önümlük bir tərəb qılışını nişan qılqallıqı dəva qılınqan. Şərqi Türkistanda türlük sahələriki atalmış zərbə beri şərqətləri izcil davamlaşıvatqan bulub, Xitay Cexi Ministerliği 2024 yılını atalmış tor pitni ihvalarına zərbi beriş, tüzəş məxsus hərəkəti yili qilishini qərar qılğan idi və Pakistan boşqı mühitini həqiqi qoğdaş degen nam bilən qatdıq zərbi beriş hərəkətinə başlığanlığını elan qılğan idi. İşğaliyyatçı Xitay yıllardan buyan Şərqi Türkistan xalqına terrorluğa zərbi beriş, qara küşlərgə zərbi beriş, əsəbiliyini yoxdış digəndək türlük bahanları bilən izcil və kən küləmdə tutqun qılıb, basturub qırğın qılıb gəlməkdə və bu xil namlar arqılıq irqi qırğınçılıq cinayetini yuşuruşqa urunmaqda. Bu xtımlıq atalmış qanunsuz məbləq toplaşqa qarşı turuş namıda qozuğan birləşmə zərbi beriş hərəkətimi hər xil töhmətlər bilən basturuş hərəkətinin biri hesablandı. Küzet küçüler Xitay'nın türlük namlar bilen Şarkı Türkistan halkıya irqi kırgınçıla yürüzü atkallıqını, mezgür zərbi beriş hərəkətinin mu əməliyyətdə Şarkı Türkistan vəziyyətinin tıxımı ciddiyleşidigallıqıdın, bastırışının tıxımı küçəytildigallıqıdın deyerek berdigallıqını, xalqara cəmiyyətinin qanun icra qilish qalpıqı astıda icra qılınıvatqan bu irqi kırgınçıla cinayetiga qarşı hərəkətke ütüşü kerehlikini bildirişməkdə. Yevropa İttifaqı Xitayın polad tömür məhsullatlarını təşhürüşkə başladı. Yevropa İttifaqı Xitay polad tömür məhsullatlarını tökmə qılıb setişqə qarşı təşhürüşünü başladı. Fransiya Xalqara Radiosunun 17. may xəbər qilişçə, Yevropa İttifaqı polad tömür sənayeti birləşməsi Xitayın bazarını qaləmqan qılış qılmışı haqqıda əri sunğandan keyin, Yevropa İttifaqı komitəti Xitayın tökmə qılıb setiş qılmışığa qarşı təşhürüşünü başlığan. Xəbərdə görsülüşçə, ərizdiki asaslıq ayıplaşının biri bolsa Xitay işləb çıxarğıçıları xam əşya bağısının burmulunuşunun mənpəyətləngən. Yevropa Polat Tümür Sanayeti Birləşmisi təşhürüşünü adil rəqabətini əsligə kəltürüşdiki mühim bir qədəm dəb tunuşdurğan. Yevropada Polat Tümür Sətləş miqtarı ötkən 3 yıl içində 4-dün bir qısım azılğan. Amma Xitay məhsulatlarının Yevropağa qılğan importi bir həssədən köpərək aşqan. Fransiya agnatlığının xəbərgə asaslanğanda, 20 May Dünya Həsəl Hərisi günü bulub, Fransiyanın Asaslıq Dehqançılıq Birləşməsi Asiyadın, bulubma Xitaydın import qılınğan həsəllərini talla bazarlardan çıxır ötüşünə tələb qılğan. Fransiyadaki ən çoğun dehqançılıq işçilər uyuşması təşkilatı bolğan Fransiya Dövlətlik Yezi İgilik İşçilər Uyuşması cümə günlükü bayanatıda, Xitay işləb çıxırğan həsəlinin köp qısmı Fransiyaya tövən bahada import qılındı. Bu həsəl Yevropadaki həsəlgə qarğanda 30 hesab bilən 4 həssə ərzan. Bu halat pütkül bazarını muqumsızlaştırıp, Fransiyadaki həsəl hərisi baxıçılarga qarta qubul qılğılı bolmaydıgan, burmulangan rəqabətini kəltürüp çıxardı və şundaqla hərxil bahanlar istimalçılarını aldıdı deyilgən. Yevropa İttifaqı Komitetinin 2023 ili Mart'ta elan qılgan təşhürüş nəticisiga asaslanganda, Yevropa İttifaqıga import qılınğan 320 xil həsəl əvrişkisini təşhürüş arqılıq, zavodlarının şikar qiyamı qoşuş qatarlıq türlük vasitlarını işiltib, həsəlinin işləb çıxırış tənərxini tövəltib, Yevropa İttifaqının qaidisiga xilaplı qılğallıqı bayqalğan. Xitayda işləb çıxırılğan təxminən 74% həsəldə bu xil məsələ görülgən. Rusiya əməldarı Rusiya bilən Xitay təbii qaz liniyəsi toxtamı imzalaydı, dedi. Rusiya Ali əməldarı Rusiya bilən Xitayın pat arada Sibirya 2-ci namlıq təbii qaz turba liniyəsi toxtamı imzalaydıqallıqını aşkarladı. Amerika Avazının 17. may xəbər qilişçə, Rusiya bilən Xitay Rusiya Xitayını tutaşdırduğun Sibirya 2-ci təbii qaz turba yolu türü toğrusu da asasən birlikə kəlgən bulub, yıqın kəlgüsü də toxtam imzalaydıqən.
Bu xəbərni Rusiyanın müavin baş ministri Aleksandr Novak aşkarlığan bulub, Rusiyanın axbarat orqanlarından Sputnik agnitliqi və TASS agnitliqi dəlilləyən. Novak 16-cı maydakı bayanatıda Rusiyanın təbii qaz turba yolu quruluşunu təşürüş və imzanı yıqın kəlgüsüdə tamamlaşqa təyər ikirlikini etqan. Məlum buluşcə, Aleksandr Novak Rusiya prezidenti Vladimir Putin'nin Xitaydaki vəkillər ümiki içindeki nefet və təbii qaz turunun məsul ikən. Rusiya təbii qaz sənayeti həsidarlıq şirkətinin baş icrayı əməldarı Aleksandr Miller Xitaydaki Rusiya ziyaret ümikinin içində əməz ikən. Rusiya bilən Xitay təbii qaz turba yolu yatquzuş tuğursuda uzun yıl söhbətləşkən. Məzgür turba liniyasının başlanış nöqtisi Rusiyanın Sibiriya Tyumen oblastıdaki yamal bulub, Mongoliya arqılı Xitayğa tutuşur ikən. Putin bilan Xi Jinping çarşamba kündeki söhbətdən keyin birləşmə bayanat elan qılıb, Rusiya-Xitay istirateli şereklik münasibetinin yeni devirge kirgenlikini etkan idi. 2 yıldan köprek vaxtın buyan Rusiya bilan Ukrayna otursudaki uruş patkığa patkan Putin hükümeti, uruş devredeki iqtisadi kasacılığının aldığını iliş üçün Xitayının yardımıga muhtaç bulup kalmaqta. Malayşiya Müslüman Təşkilatları Heyeti Təşkilatları Birlikini ziyaret kıldı. Malayşiya Müslümanlar Təşkilatlarının bir heyet 17 May Xalqara Şərqi Türkistan Təşkilatları Birlikini ziyaret kıldı. Məzkur heyet Malayşiya Müslüman Təşkilatları Məsləhət Komitetinin reisi, Malayşiya Pələstin İşçilər Uyuşması Mütəvəlli reisi Muhid Əzmi Abdülhamid, Malayşiya Parlament əzası Nasir Adul Zəkəriya, Malayşiya Soda İşləri Qurultayının əzası Muhid Xayrıman və Nurhami Abdüləzizlərdən təşkilləngən. Heyətni Xalqara Şərqi Türkistan Təşkilatlar Birlik Rəisi Hidayetullah Oğuzxan, Şərqi Türkistan Ölümalar Birlik Rəisi Doktor Alimcan Buğda Qatarlıq Təşkilat rəhbərləri kütüb alğan. Söhbət cərəyanda mihmanlarga Şərqi Türkistanın növətdiki vəziyyəti, Xitaydan Şərqi Türkistanda icra qılınıvatqan irqi qırğınçılıq cinayeti, xüsusən İslam və Müslümanlarga qarşı terror siyasəti tunuşturuldu. Axırda mihmanlar bilən Şərqi Türkistan davası üçün ortaq işğa aşırılmaqçı bolğan törlər müzakirə qılınğandan başqa, İslam dünyasının növətdiki umumi əhvali haqqıda fikir almaştırıldı. Kosova parlamenti Türkiyə bilən imzalığan hərbi ramka kilişimini maqulladı. Kosova parlamentidiki hakimiyyət və üktüçü partiyalar parlament əzaları 29 yanvar Türkiyə bilən Kosova otursuda imzalanğan hərbi ramka kilişimini birlik təsdiqlədi. Türkiyə Avaz Radiosu xəbirdə qeyd qılınışçə, Kosova yezi igilik, ormançılıq və yezi qışlarını tərəqi qıldırış işləri ministri Fatun Peçe parlamenta kilişimini tunuşturub, onun başqa bir qatar məsələlər bələn birlikdə tinişlik saxlaş, insanpərvəlik və terrorluğa qarşı turuş qatarlıq sahələriki həmkarlıqlarını öz içəyə alğanlığını utturğa qoyğan. Fatun Peçe parlament əzələrinin kilişiminin maqulunışı üçün bilet taşlaşqa çağırıb, bu kilişim tövəndiki sahələriki həmkarlıqlarını məzmun qılıdı. Hərbi məşiq, sanayət və müdafiə, hərbi istihbaratdan tən bəhrəmən buluş, hərbi doktorluq, terrorluğa qarşı turuş və insanpərvərlik hərəkəti qatarlıqlar bu kilişimdən xalqara kilişimlər qanundakı belgilimlər boyunca icra qılınışı üçün qanun layihəsinin avazğa qoyuluşunu tələb qılıman degan. 120 kişilik parlamentdə belə taşlaşqa qoyulğan kilişim hakimiyyət beşidiki və üktüçü partiyalarının 85 parlament əzasının maqulluq bildirib belə taşlaşı bilən təsdiqlənğan. Türkiyə bilən Kosova otursudiki hərbi ramka kilişimi 29 yanvar Ankara'da Türkiyə Dövlət Müdafiə Ministri Yaşar Güler bilən Kosova Dövlət Müdafiə Ministri İcob Makedonçi tərəfindən imzalanğan idi. Hörmətli görmələr, bugünkü xəbərimiz müşi yerdə ayarlaşdı. Körgünə Allah rəhmət. Ətki proqramıda körəşkicə aman bolğaysılar, Allah qamanət.